Gəncəyə raket zərbələrinin endirilməsinin, mülki əhalinin, dinc əhalinin, uşaqların, qadınların öldürülməsi raket zərbələri nəticəsində bunun artıq 3 il keçir həmin vaxtdan və bugünə sevindirici yəni odur ki, möhtərəm cənab prezidentin çox məharətli diplomatik siyasəti nəticəsində, ordu quruculuğu nəticəsində və Ali Baş Komandanın rəhbərliyi altında artıq Azərbaycanın bütün əraziləri öz nəzarətimizdədir və cinayəti törətmiş şəxslər artıq bir neçəsi bilirsiniz ki, artıq həbs olunmuşlar və hal-hazırda istintaq gedir. Yəni bu bizə müəyyən mənada təsəlli verir, təbii ki, bu hadisələrin ildə ölmə dəfəsində. Çox sayı cinayətlər açılıbdır. Mən dəfələrlə demişəm, həm 1-ci Qarabağ müharibəsi dövründə, sonrakı atəşkəs dövründə və 2-ci Qarabağ müharibəsi dövründə və ondan sonrakı illərdə çox sayı cinayətlər açılmış həm hərbi prokurorluqda, həm baş prokurorluqda və dövlət təhlükəsizlik xidmətində və bu işlər davam etdirilir.